Şuşa. Şəhər buradan gözəl görsən. Yolu 29 ildən sonra Cıdır. Sərindir. İnşallah kaka. Cıdır düzümüz. Gözəl bayrağımız dalğalanır, üç rəngli bayrağımız. Çox şükür bu günlərə. Sarı bülbül yəqin ki solub da indi vaxtı olmaz. Yerdə məsəl tikanlardır. Solub da yox, onu may ayın əvvəli səpirməm solub. Vaxta qalmaz. Çox şükür. Həmən tutdurdunuz. Həmən yer. Buranı sadəcə görmək. Sağlı şəkildə görmək lazımdır. Sən mən çəksən. Həz, araba dövdəm. Bizim bayrağa bax, orada dalgalan. Topxana meşəsi. Nəqə, çox getmə. Çox yarımız. Gəlib gözlə görmək lazım. Çox şükür bu günlə. Adam yaxalıdır. 29 ildən sonra tutulur. Ah.
yağmaz. Əskərimiz bax bu qayalardan dırmaşıb Şuşamızı işğaldan azad edib. Məhz bax bu qayalardan, sıldırım qayalardan. Əsəl, bax biri burada, biri də o toplana tərəf, oranda qəşət gəldə gəlir. Toplana, orada böyük bir ərazı var, evlədə. Dörd əşəb kanat atacaqlar, Ağ şəhər olan Xankəndi. Üzbə topxanadır. Çevirəm nə? Səs boğulur. Cıdır düzü. Səs boğulur. Aa, bildim də qal, bildim. Sağ ol, sağ ol. Aa, gəldim. Biz hal-hazırda bu tərəfə gedirik. Demək olar ki, əraziyə gəlib çatmışıq. Davam edirik, gəldik. Kahya biraz qalıb. Düşək bura. Biraz buranın yolları çətindir. Daş qayadır. Bax, gəldik. Az qalvindir kahya. Yuxarıda, bizdən bir balıcı yuxarıda. İndi qalxacaq ona. Qalxırıq. Biraz qalxmaq çətindir, sözün açığı, öz ayaqqabı yeymişəm. İndi yavaş-yavaş qalxacaq ona. Divarlarda adlar da yazılır. Erməni şərəfsizlər bax bu adları poza bilməyirlər. O vaxtdan 80-ci, 70-ci, nə bilim 60-cı illərdə ad yazılan adlardı çoxusu. Elçin. Şərəfsizlər yoxsuz bir də adlar yazmıyıblar. Bax buradan yol gedir o tərəfə. Bilmirəm də nə tərk edirlər bu yolla gedəndə. Getdikcə hava olmur, nəfəs, yəni darlığı yaranır. Hava almaq çətinləşir. Biri deyir, bu yolu axıra kimi iş kimi hələ ki getməyib. Biri deyir, gedirsən, sonra yol dayanır. Valla, dəqiq deyəmərəm mən onu. Mən getməmişəm. Bax, burada Azər yazılıb. Eli yazılıb. Eli deyil, yoxsa elidir. Bax, belə bir şeylər. Hatta, bax, burada... Ramindir, səhvələ mələmsə yazılım. Bax, belə adlar var. Divarlarda yazılım. O tərəfə də gedə bilmirəm. Sözün açıq, bax, bu qədər gedə bilərəm. Getdikcə, yəni,
Yəni əyilib gedəsən. Bizdən böyüklər daha yaxşı bilər bu yolu, bilməm kim gedib, necə gediblər. Amma nə tər gediblər, yəni getmək olar mı burada? Xatlar var divarlarda. Gəldik buranı da gördük, gördük, çox şükür bu günlərə. Bazardığım qədər buranı çəkdim. Nəyi düz demədim, səhv dedimsə, yəqin ki, üzr hesab edəyərlər. Thank you.